başkasına. Ümumiyyətlə abunəçilərimiz Kuşkin Avtosadlardan əvvəldə ki, sadamız Damaz maşınımız. Maşınımız əli 3-4 gün oldu salondan çıxanda. Maşınımızın narxına gələ dön olsaq, 105 min son pul oldu. Güllənə getdi. Pişdir. Yaxşı günlər əmrin. Patişlə. Lakab bərəməndə tutdula. Gördüzdən, özünü dəməndə ləkin. Aşağı yaşı illər əmrin xəyrin yəmək. Bu sizsə, bu bizələ. Azərə parıb da səkə 45 kirəmiz. Dələr, gedə.